Salam dostlar, hər kəs xoş gördük. Bugün sizlərə Manhattan deyərdim dünyanın bir nömrəli FPS oyunu Escape from Tarkov oyunudur. Yəni bildiyiniz Battle Royale modu deyil, yəni biz PUBG sistemində adətən bilirik ki, 100 nəfər samolyotə minir, 100 nəfərdən aşağı düşürlər. Başda onu vurmağa, bunu vurmağa, hop stop, 30-42-li qalib gəldi. Yəni bu belə bir şeydir. Bu oyun konkret olaraq sənə verilən görevlərdir. O görevlərdə tərk edilmiş Tarkov şəhərinə düşürsən. Yəni Tarkovun öz bölgələri var. Təxmini sanıqdan bir qədər kiçik olan bölgələrdir. O şəhərlərə düşürsən, verilən missiyalar yerinə yetirib çıxmaq. Burada ilk növbədə personaj bölməsi var. Burada məsəl üçün buranın qutları belədir. Deyək ki, adətən burada olur. Burada çantanı da götürürsən yerə. Burada güllələr var, su var, yemək var. Yəni burada oyunda acmaq məsələsi var, oyunda susuzlamaq məsələsi var. Yəni acanda yemək yeyirsən, yoxsa yemək yeməsən ölməyə doğru gedirsən, hətta ölürsən də. Sonra su içməlisən, bu şeylərdir, bandaj, kit, yəni xırda şeylərdir. Burada hətta, onu sizə deyim, adi bildiyiniz şarjör məsələsi var da, şarjör, yəni biz avtomatik şarjörü. Şarjörü hətta orada bir-bir doldurulur. Yəni gətirsən tərkəsiz bir bölgəyə, şarjörü başlayıcı bir-bir doldurmağa. Çox real oyundur. YouTube'da bu video, bu oyun hakkında videolar var. Hətta bu oyunun hazırlanması barəsində videolar var. Yəni real həyatdan götürülmüş səslər, yəni silah səsləri olsun, tapanca səsləri olsun, tavan səsi olsun, vulkan səsi olsun, ayaqqabı səsləri olsun, otdu, nə bilim, küləyin səsi olsun. Yəni YouTube'da bu vaxtda videolar var. Düzdür, mənim bu oyun haqqında tam olaraq məlumatım yoxdur. Yəni, sizə deyim ki, A'dan Z'yə qədər hər bir detalını bilirəm. Mən də çalışacağam öyrənməyə. Sadəcə olaraq qısaca bir məlumat vermək istəyirəm ki, yəni oyun nədən ibarətdir. Deməli, burada iki rejim var. Var Dicky rejim, var Çuvak. Yəni, bunlar necədir? Dicky rejimində girəndə, yəni sənə verilən paltar, silah nədirsə, onlarla girirsən, oranı lootlayırsan və çıxırsan. Yəni burada əsas məqsəd nədir? Şəhərə girirsən, qavava çıxan lootları lootlayırsan və şəhərdən çıxmalısan. Burada ən çətin məsələlərdən biri nədir? Burada xəritə göstərmir. Xəritəni sən əzbərdən bilməzsən ki, şəhərdən çıxış nöqtələri vardır şəhərdən. Yəni oradan çıxa bilərsən. Bu Dicky rejimində yəni bot da olur, adam da olur. Yəni bot bildiyiniz PUBG Mobile-da və ya PUBG sistemdə, PUBG Lite-də bildiyiniz botlardan deyil. Pro botlarda, hətta bəziləri də deyirlər ki, qabağıma bot adam çıxsın, amma bot çıxmasın. Botlar çox təhlükəli oynayırlar, hətta onlar danışırlar da. Yəni oyun səhv etmirəmsə Rusiyanındır. Yəni Rusiyanın hər şey Rusiyanındır burada. Rusiyanla danışırlar. Burada loot duyursan və müəyyən nöqtələrdən çıxırsan. Şəhərin 2, 3 və yaxud 4 çıxışı olur. Düzdür, mən 2-3 dəfə oyuna girmişəm, hələ şəhərdən çıxa bilməmişəm. Çünki xəritəni tam olaraq bilmirəm, amma mən YouTube-larda Google Chrome-da axtardım. Şəhərin deyək ki, xəritənin çıxış nöqtələri var. Oradan yükləyib, oradan baxmaq olar, hansı nöqtələrdən çıxmaq olar. İkinci rejim isə burada. Bura girəndə, yəni öz paltarlarınla, yəni buradan necə personaja girirsən, burada silahımız alıb götürürsən, hər bir şey verir. Düzdür, mənim burada hal-hazır heç nəyim yoxdur. İnşallah oyuna başlamışam, görək axırda nə olacaq. Burada hər şeyi yığırsan bura, çanta, manta. Bu arada dostlar, bu oyun Hawaii oyun pulludur. Təxmini 3-4 rejim var bu oyun. Burada loot məsələsi var. Deyək ki, məndə başə çantada. Əsas burada çantanı götürüb çantaya qoyanda fikir verin. Burada 2 dənə yer var. Amma bu 50 manatdan təxmini 200 manata qədər gedir oyun şeylər, loot məsələsi. Yəni ki, mən 200 manatlıq full paket alsam, mənim bu çantamın yerləri burada deyək ki, 10 dənədirsə 10 dənə olmayacaq, daha olacaq 15, 20, 30 dənə olacaq. Yəni şeyləri çoxdur da, yəni üstünləri çoxdur. İnşallah hələ ki full paketdə deyiləm, məndə 50 manatlıq paketdədir. Görək gələcəkdə nə qədər olacaq. Düz əvvəli çətin oyundur, adama çətin gəlir, amma deyilənlərə görə ilk növbədə çətin olsa da oyunu öyrətdikcə, yəni oyunu lootlarını harada elədikcə sənə maraqlı gəlir və bu oyun birbaşa xəstəliyi yaradır. Deməli, buradan lootumuzu seçdik, elədik. Keçirik oyuna, çuvaq rejiminə. Çuvaq dali vururuq,
Burada bax xəritələrdir. Düzdür, burada iki xəritə hələ ki açılmayıb. Yəqin ki gələcək vaxtlarda açılacaq. Bu terminaldır, Poselokdur, Ulyusa Tarkova, Prigorod. Digərləri hamısı açıq. Adətən zavoda düşürlər zavoda. Biz də düşəyik zavoda, görə başımıza nə iş gəlir. Düzdür, oyunun qrafikasına söz ola bilməz. Oyun biraz ağır oyundur. Yüksək parametrli video kart da, yüksək prosessor istəyir. Düzdür, məndə kompüter nə zəif deyil, nə güclüdür, amma ən azından video çəkib. Çalışırsam bu oyundan canlı yayın da verim sizlərə. Əgər bu oyunu oynayan varsa, kimsə kanalda zadda, bizim Discordumuza qoşulub, bizim özümüzlə başa sala bilərik. Yəni, söhbət nədən gedir, hara unutulmaq yaxşıdır, harada nə var, nə yox. Var eləmək. Kimin nə sualı varsa aşağıda komment bölməsində yaza bilər. Üzümən də çox şey eləmək istəyirəm. Hə, burada iki rejim var. Deməli, saat məsələn göstərir 15:28, 03:28. Saat 15:28 təbii ki 4-ün yarısıdır. 3:28 də gecə 4-ün yarısını göstərir. Bir də bir şey dediyim isə, bu dirki rejimdə, deyək ki, mən bu dirki rejimə girdim. Yəni bot olan bir rejimdə. Girdim, lootladım, ola bilər ki öldüm. Öləndən sonra yenidən bu oyuna girmək olmur. Ən azı burada 20 dəqiqə vaxt verir. 20 dəqiqədən bir oyuna girəsən. Bu çıvaq rejimində bir pis cəhəti var ki, mən oyuna girdim. Girdim, birini öldürdüm, ikisini öldürdüm, üçünü öldürdüm, dördünü öldürdüm, beşini öldürdüm, əgər qalanma çıxırsa da. Öldürəndən sonra kimsə gəlib məni öldürsə, bütün lootlarım gedir hamısı. Qalıram heç nəsiz. Yenidən mən nə etməliyəm lootsuz qalanda? Yenidən girməliyəm diki rejiminə, yəni bot həm insan olan rejimə. Buranı tam lootlamalıyam, əlimi keçirməliyəm, xəritədən çıxmalıyam, əlimdən nəsə bir şey əldə etməliyəm və yenidən bu çuvaq rejiminə girməliyəm. Çuvaq oxuyuram, yəni çuvaqdır. Elə başa düşdüm mən. Nəsə deyəcəyini yadımdan çıxdı, indi yadıma düşdüyü də deyəcəm. Yəni girirsən bura. Çıvaq rejiminə girirsən, eva yenidən başlasam oynamağa. Burada missiyalar var, yenə deyirəm, missiyalar eləmək üçün düşürsən bura. Burada 4 nəfərli, 4 nəfəri girmək olur. Maksimum 12 nəfərə qədər olur. Yəni şəhərə girmək istəyirsənsə 12 nəfərlə düşə bilərsən. 4 sən deyək 3 komanda düşür də. Və ya 3 komanda deyəsə, ola bilər ki, mən tək girirəm, solo girirəm. Digərlərinə qarşı olmuram. Yəni şəhərdə bir şəhərə maksimum 12 nəfər düşür. Yəni səhvim varsa, hətta burada zavodda yazılır. 4-6 nəfər, maksimum 4-6 nəfər ola bilər. Düzdür, bax burada şəhərlər dəyişir. Bax, Tamonji şəhərində 7-12-dir. Bax, burada şəhər var, Razbiyaka var, 10-14 nəfər arası, 35 dəqiqədə vaxt verilir. Yəni 35 dəqiqə ərzində hər bir lootu edib şəhərdən çıxmalısın. Sonra bu Prigorod Ulyusa Tarkov açılmayıb, laboratoriya dəstəyi verib, bu 6-10 dəqiqə verib, 6-10 dəqiqə deyirəm, 30 dəqiqə verib 6-10 nəfərə qədər. Ha, bu meşəlikdə 8-12 nəfər. Dostlar, yenə deyirəm, bu oyun PUBG Mobile'də kimi deyil ki, düşün məsəl üçün, sanal xəritəsi düşün bootcamp'a, çatapat onu vurun, onun beynini dağıdın, bunun beynini dağıdın, öyle bir şey yoxdur. Burada pusuzlar çoxdur. Hətta şəhərdən çıxmaq üçün mən dönənləri canlı yayımları şahid olun. Hətta 40 dəqiqə bir nöqtədə dayananlar var ki, mən bu şəhərdən çıxım, lootlarım boşa getmir. Təsəvvür edirsiniz oyunu, oranı lootluyorsunuz, burayı lootluyorsunuz. Qutunuz var, hər şeyiniz var və şəhərdən çıxmaq, bütün missiyaları eləmişsə şəhərdən çıxmaq lazımdır. Amma pusurlar. Amma o pusmağın qarşısını almaq üçün də sən də məcbursan ki, pusasan. Keçən gün yüzbari oyunumuza oyunun qrafikalarını haqqında göstərdim sizə. Siz oynamayacağım amma qrafikalarını göstərəcəm sizə. Aktik rejimi keçirəm burada. 17:01 yəqin ki gündüzdür, üzü axşama tərəf. Bir də var 05 səhərə doğru. Səhərə doğru bu zavod xəritəsini qoyacağım. Zavod düz qaranlıqdır amma yenə zavod xəritəsini qoyacağım. Yəni ilk dəfə girəndə məndə bu oyun 10 saniyə 15 saniyə çək. 10 saniyə 15 saniyə beynimi partladılar. Girə oyunumuza görək nə görsədir oyunda. Tak yadıma düşdüyü üzrə sizə bəzi məlumatlar deyəcəm amma yenə deyirəm bu oyun haqqında 100% məlumatım yoxdur. Yəni bilənlər varsa mənimlə əlaqə saxlasınlar Discordda. Ola bilər ki kimsə Azərbaycanlılarda bu oyunu oynasınlar. Bu oyun 2 ildir çıxıb, 2 ildir. Düzdür, hələ ki beta versiya yazılsa da hələ ki tam olaraq bilinmir. Yəni bu oyun Steam'də yoxdur.
BT versiyası ən zəif 50 manatdırsa, təsəvvür edin, bu oyun sistemə keçəndən sonra qiymət nə qədər dəyişəcək. Çox ki, 50 manat yox, yəni ki, minimum qiymət 100-150 manat olacaq manatla. Keçək oyunumuza, oyun açılsın görək. Burada oyunu tapır, serveri tapır. Burada uşaqlar yeri gelmişler, oyunu yükləyəndən sonra oyuna girəndə burada server məsələləri var, yəni ping məsələləri var, təbii ki. PUBG Mobile necə ki Avropa serveri var, Asya serveri var, ya bu Cənubi Amerika azad, belə şeylər varsa, yəni burada da bir şeylər var. Amma bizə yaxın, məsəl üçün Azərbaycana yaxın, ən yaxın server Rusiya serveri olduğuna görə mən hal-hazırda oyunu 40 pinglə oynayıram. Yəni 40, 45, 50 pinglə. Yəni bu söhbət normal internetdən gelir. Bundan şimdi de koyayım ulağımı. Bir de şey çatırım. Bak, ben oyun adeten 30-35 dakika çekir. Təxmin oyun. Mənə fikri verirsə oyun 12 dakika yazılıb. Sən 12 dakika kalın. Yani burada oyunun ortalarına ve axırlarına da girə bilirsin. Yani böyle bir şey var. Burada fikir verirsin yazıda Adinoçini ve avtomat. Yani PUBG Mobile'de kimi beğeni basarak tekli ve pul avtomatla oynama olur. Avtomatta. Burada sesler mükemmeldi, mükemmel. Burada dayanmışam 100% beni burada kimse kusur. Gördün sen. Absur ol bu. Hadi yanım orada pusur. Pusuzlar burada hepsinin altını soktu. Gördünüz beynim partladı. Yani o oyun hakikaten çok çetin oyundu. Ve gördünüz ki heç bilmədim, bəlkə də o qabağındakı vurmadı, qıraq bir yerdən vurdu. Yəni oyun çox çətindi, səbr eləmək lazımdır. Səbrlə oynamaq lazımdır oyunu. İnşallah yeni məlumatlar əldə etdikcə çalışacağım bu oyunu video canlı yayınlar edim. Yenə deyirəm, kimin daha çox məlumatı varsa, mənim əlaqəyə salmasınlar. Yəni bilmək istəyirəm, bəzi şeylər mənim suallarım var ki, yəni, bunu necə edirlər, bunu necə etmirlər. Dostlar, videomuz bu qədər. İnanıram ki, yəqin xoşunuza gəldi. Sadəcə olaraq qısaca bir məlumat sizə vermək istəyirəm. Yəni oyun bu şeylərdən ibarətdir. Videonu like etməyi, aşağıdan komment bölməsindən şərhlərinizi yazmağı əsas odur ki, videonun axıra kimi izləyəsiniz. Əgər kanala abunə deyilsinizsə, kanala abunə olmağı unutmayın. Bu qədər dostlar, sağ olun.